Deməli, 5-ci sualda bax, deməli, düzgün cümləni seçməliyik bundan bağlı. Bu gün bəziləri yazmışdı. He has always wanted to become professor university. Hangi yerde? Professor olmaq istəyirdi, amma ki, həmişə yox. Həmişə. Mən nə demişdim? Düzgün cavablarda always, həmişə, never, heç vaxt, sometimes, bəzən, usually, adətən bunlar varsa diqqət edin, səhv olur. Çünki həmişə yox. O birinci şey olub, yük maşını, truck driver, sonra nə bilim klasik gitarist, sonra hansını demişdi. Nəsə də, yəni müxtəlif peşələr deyil. Həmişə professor olmaq istəməyib. E, Deməli, bax Jane-in bunu biraz tərcümə ilə tapmalıydıq ki, və so B-də deyir ki, who is studied about his plans in life. Study sözünün mənasını bilsəydik, bunun səhv olduğunu bilərdik. Study nədir uşaqlar? Study, constant. Stili davamlıdır, constant, daimi, davamlı, sabit. Planlarında həmişə deyil, sabit olan, qərarlı olan biridir də, yəni əksinə görürsüz, davamlı dream joblarını dəyişir. Və burada deyir ki, his parents influenced him. Valideynləri ona təsir edib. Choosing his future dream jobs. Peşəsini seçməkdə. Xeyr, elə bir cümlə səsləndirmir. Deməli, C-dir. He has changed his mind. Görürsüz, qərarını dəyişib. Çox dəyişib. A lot. About choosing a dream job since his childhood. Uşaqlığından bəri xəyali işini seçməklə bağlı çox qərar dəyişib. Buna biraz tərcümə cəhdindən yanaşmaq lazım idi. Belə, dinləmədə bütün hamısını izah elədiyimdə keçdik mətnə. Mətndə çox sual cavab eləməyəcəm. Bir-iki dənə əsas sözlərdən sip, elə sip sözünün olan şeyə gedim suala. Sip nədir uşaqlar? Sip. Fəridə, sən öyrənməmsən deyəsən bu dəfə sözləri. Çünki öyrənəndə, Yox, heç baxmamışam bu sözlərə. çünki öyrənəndə bilirəm də dayanmadan cavab verirsən. Sip, axıtmaq, Hmm. sızmaq, axıtmaq. Sinonimi də nədir? Flow'dur. Bir dənə də yazmışdım. Leak. Sip, flow, axıtmaq, sızmaq. Absorb nədir bəs? Absorb, Udmaq deyildi o. udmaq, hopmaq, hopdurmaq. Hmm. Sinonimi Swallow var. nə var? Swallow. Yox, swallow belə. Swallow Belə da yazdıcı. ağzına təmiz udmaq, o başqa şeydir. Bir də suyu hopdurmaq, belə canına çəkmək, o anlamda hopmaq. Soak, Hmm. soak, suck ikisi də. Bir də taking, taking. Udmaqdır. Hopmaq, hopdurmaq. Increase, Yüksəltmək. artırmaq, yüksəltmək. Rise də ondan sinonim, qalxmaq. Lift də var. Liftə daha doğrusu lift deyirəm. Elə bu lüğətdə də yazmışam. Increase, enhance, intensify, rise. Prevent bayaq dedik, nə oldu prevent? Təmin etmək. No, to prevent, to avoid, Qaçınmaq. Hə, qaçırmaq. çəkinmək, qaçınmaq. Shortage. O preventin özünün təmin etdi mənası. Shortage çatışmazlıq, lack da var. Bəli, sinonimdə çatışmazlıqdır, sinonimdə lackdır, düzdür. Abundance, bu da keçən dəfə mətnimizdə var idi. Native Americans mətni idi. Bir Abundance. dəqiqə, hanı söz? Abandon tərk etməkdir. Abandon. Abandon yazılan tərk etməkdir. Abundant a large amount of something. Abundance, fertile, Çox istifadə. fertile, fruitful, bolluk, bərəkət, Bolluk, bərəkət, hə. məhsuldarlıq, bolluk, Bərəkətli, hə. çox miqdarda da, yəni bir şeydən. Export, import. Bu sözlər də keçmişik. Export, to sell, Çıxarmaq, xaric etmək. ixrac etmək, Import. Aha. intixal etmək. Importdakı Importdakı idxal etmək. Full nədir bəs? nə? Fuel şeydir. Qaz, yox, yanacaq. Yanacaqdır. Bəli. Və şeydir. Bu fədai deyilsin. Atır bunu şey. Belə. Steady. Steady sözünü bayaq dedim. Nə oldu steady? Steady, constant. Dediyi yuxarıda dinləmədə. Constant steady, davamlı, sabit. Consume, hə bu söz soruşacağım. Consumption yazmışdım.
Consumption. Consumption, consume, use up, tüketmek, istehlak etmək. Hmm. İstehlak etmək, tüketmək. Scarce nədir bəs? Scarce. Scarce'dır, scan'tdır, rare'dır. Rare neydi? Nadir. Nadir, az tapılan, scarce, scant, good, az tapılan deməkdir. Sinonimlərdir hamısı. Restrict sözü, Hmm. Bu kısıtlamaq, bəli, qarşı şey, məhdudlaşdırmaq, qısıtlamaq. məhdudlaşdırmaq. Sinonimi də Limit. limit, bir dənə də var idi. Confine. Yaxşı, suallarınızı verin burada. Verin, çünki az qalıb. Suallara cavab verməliyəm. Məndə 8-də 9-dadır. Aha, baxaq. Olsa deyirsən, deməli, what will current rates of oil consumption lend to? Bax, current rates of oil consumption, lend yox, burada hərf səbəbi, lead to olmalıdır. Lead to'nun mənası nədir? Lead to. Aparır, gətirib çıxarır. Aparıb çıxarmaq, səbəb olmaq, cause'dur. Direkt cause kimi yadda Mhm. tutmaq, səbəb olmaq. Rate nədir bəs? Dərəcə, Hə, dərəcə, norma. Current da present. Yəni hal-hazırki. hal-hazırki. Neft tükətiminin hazırki norması nəyə səbəb olur? Olacaq. Current rates of oil consumption, bu cümlə hardadır? Bax, present rates of consumption. Gördün? Sadəcə Mhm. present yerinə orada nə yazıb? Current, indiki. Və nəyə səbəb olacaq? Arxasında nə deyir? If present rates of consumption continue, petroleum may become scarce sometime in the mid to 2000s. Scarce. Yəni əgər deyir bu tükətimin narması indiki vəziyyəti, indiki dərəcəsi davam etsə, neft artıq 2000-ci illərin ortalarında nə olacaq? Az tapılacaq. Bəli, tükənəcək də belə deyək. Orada nə edib? Scarce sözünü 8-də shortage ilə əvəz edib. Qıt, az Çatışmazlıq olacaq. bəli, enerji resurslarının çatışmazlığı olacaq. Beynən C-də tam əksini deyib, increase, artacaq deyir. C-də də abundance. Nə oldu abundance? Bayaq O dedik. da yüksələcək. Bəli, bol miqdarda olacaq, bol-bol. Bərəkətli, məhsuldar, bol-bol olacaq, əksinə deyir. Aynən yerdə də tamamilə fərqli ifadələrdir. O cümlədə kerasin yox idi, şeydir, neftin ixracı deyir, adı dəxilsiz ifadələrdir. Sonra 9 dedin səhvdir. Hə. Sən nə yazmışdın? Dəqiqə, bu yazmışam mən, amma cürə çıxıb. Bu it can be inferred from the passage. Yəni burada nə nəticəyə gəlmək olar? Bu sualın mövzusudur ki, inferred. Düzgün olan seçilir. Nə nəticəyə gəlmək olar? The world's energy supplies are so immense that they can be consumed forever. Immense nə deməkdir? Çox böyük. Bəli, nəhayət çox böyük, hədsiz. Dünyanın enerji tədarükü ki, o qədər böyükdür ki, onlar əbədiyyən, forever, əbədiyyən consume, tükənə bilər, tükətilə bilər daha doğrusu. Consume tükətmək, istifadə etmək kimi. Tükətilə bilər. Əksinə, düzdür, bayaq oxuduğumuz mətndə Heç forever fikir verməmişəm. əksinə deyir ki, belə davam etsə, petrol may become scarce. Əksinə tükənəcək deyir. Və yuxarılara da bir şeye baxıram ki, görüm imin. Yəni imin o cümlədən, yəni ona görə səhvdir. Və bir saniyə. Sonlarda da elə bir şey deyir. Neyse yok, imin o cümləyə əsasən səhvdir. C variantında əksinə deyir. The world's petroleum supply, which demands rational use, is rapidly running out. Bu neçənci sual idi? 9 idi ha bu. Hə. Hə. Bu elə bayaq oxuduğum cümlədir də. O həmən bu S ilə B ilə S eyni cümləyə əsaslanır. B S-nin tam əksidir də. Əksinə deyir bu neft təminatı hansısa ki rasional istifadə tələb edən. Demand nə deməkdir? Demand, require, Asılı ol. demand, tələb etmək. Rasional Ancaq istifadə tələb edən neft ehtiyatı rapidly run out. Run out nə deməkdir? run out. Nəysə azalmağıdır, yəqin ki, Tükənmək. alt Finish, tükənmək. bitməyi. Sürətlə tükənir deyir neft ehtiyatı. Bəli, bayaqki cümlədə də deyir ki,
Belə davam etsə neft may become scarce. Yox ola bilər də, yəni tükənə bilər, qıtlaşa bilər. Scarce orada run out'dan əvəz edib. Başa düşdün? Bax, 9-un y'sini məsələn burada işarələmişəm. If new energy sources appear, people will no longer depend on petroleum. Əgər yeni enerji resursları e, meydana çıxsa, insanlar daha neftdən asılı olmayacaqlar. New energy sources appear quickly, people will have to rely on petroleum for many years. Burada isə əksinə bir də onun qarşısında nə deyir? Even if. O cümlə olduğu kimi var, amma qarşısındakı bağlayıcıya diqqət edək. If əgərdir, even if olsa belə deməkdir. Even if new Hı. energy sources appear quickly. Yeni enerji resursları sürətlə meydana çıxsa belə Hı insanlar hı. uzun illər petroldan asılı olacaqlar. Qısacası bu cümlədə imkanlıq var, yoxdur, düzdür. Amma burada Hı no hı. longer deyir. Hə, o səhvdir. Bəli, burada da only var, səhvdir. Sonra onda da demişdin də səhvin var hə onda. Yox, onda yoxdur. Burada bir dənə sualdır. Yəni how do oil exporting countries use petrol as a political and economic weapon? Birinci ilə birini götürmüşdüm, bir də 4-ü götürmüşəm. O da dediniz ki, səhvlik vardı sualda. Hə. Bunun da cavabı hardadır? Politik və ekonomi, siyasi və iqtisadi weapon nədir? Silah. Silah kimi neft ixrac edən ölkələr neftdən necə istifadə edirlər də? Siyasi və iqtisadi silah kimi. Bax, silah 10.1. Oil exporting countries to use petrol as a political and economic weapon. Eyni cümlə. Arkasınca da deyir ki, səbəbini. By restricting export Hə. to some of these nations. Hə, bu millətlərdən bəzilərinə ixracı məhdudlaşdıraraq, yəni necə? By restricting exports to some of these nations. İkinci mətndə, ikinci mətndə bir dənə household sözü fərqlidir deyir. Household nə demək idi? Ayda mən onu bilmədim. Heç tərcüməsinə də baxmadım. Özüm Ailə, çalışıram şeylə. ailə külfət, family. Ailədir. Bəli, ailə külfət. Statesman, dövlət xadimi. Tremendous, tremendous, enormous. Çox böyük deməkdir Bəli, məncə. çox böyükdür. Yaxşı sualını ver. Məndə 1.3-dədir səhv sadəcə. Bir də qrammatikada 2 dənə səhvim var. Ayda kaş burada yazdığım kimi yazardım imtahanda da. İnşallah. Was a supporter of the war between America and Europe. Supporter, dəstəkçisi idi. Amerika və Avropa arasındakı müharibənin dəstəkçisi idi. Əksinə, e, burada əksinə deyir ki, Franklin was an active supporter of the colonies Hı hı. surrounding Revolutionary War. İnqilab müharibəsi müddətində koloniyaların, müstəmləkələrin dəstəkçisi idi. Amma orada deyir ki, kimin dəstəkçisi idi deyir. Amerika ilə Avropanın. Bir dənə yuxarı qalxın. Baxın orada yaşılla işarələmisinizsə onun altındakı Orada başqa cümlə. şey In deyir. his later years skillfully represent America Burada in deyir Europe. ki, he skillfully represent sözü nə deməkdir? Təqdim etmək. Təmsil. Deyil. Hə, Təmsil. təmsil. Avropada Amerikanı təmsil etdi. Helping to work out a peace treaty with Great Britain. Treaty nə deməkdir? Ticarət, No, treaty agreement, kontrakt, razılaşma. razılaşma, müqavilə, Böyük Britaniya ilə sülh müqaviləsini imzalamasına kömək edərək Hı Avropada -hı. Amerikanı təmsil etdi deyir. Burada isə deyir ki, əksinə Amerika və Avropa arasındakı müharibəni dəstəklədi. Orada əsasən sülhü dəstəklədi deyir axı. Sülh müqaviləsini Hə. imzalamasına kömək edib deyir. Hı. Aydındır? Bəli. Sonra Sonra 16-da var. impact nədir? Make an impact. Təsir. Sən onu bir dənə Effektdən tapdım elə onu da. effect, bəli, impact, effect, bir də influence. Hə, influence da təsir etməkdir. 16 dedin. Bəli. Bir dənə bunun 14-də bir dənə çox adam səhv edib, bir dənə bunu xatırladım. Benjamin Franklin, bax məsələn burada deyir wrote books, Making Boston Society Love. Kitab yox. Orada article, məqalə deyir. Baxın, neçənci sual idi bu? 14. E, bir dəqiqə Boston'un şeyləyən, ay Allah.
Boston əhalisini. Hə, Bostonda doğulub, yo, yo, burada deyil. Hə, əmiyüz Boston Society, bax bu cümlə. Soon began writing articles. Görürsüz, məqalələr yazmağa başladı. Boston cəmiyyətini güldürən, əyləndirən. Amma orada books deyir. Sonra burada deyir signed. Sign imzaladı sülh müqaviləsini Böyük Britaniya ilə. Burada deyir, demir imzalayıb. Deyir ki, helping to work out the peace treaty with Great Britain. Kömək edib bu sülh müqaviləsinin bağlanmasını imzalamayıb. Invented a new form electricity. Elektrikin yeni formasını ixtira edib. İxtira etməyib. O nəyə ixtira edib? Kite and key experiment which proved that lightning was a form of electricity. Prove, sübut edib ki, bununla da sübut edib ki, yıldırım deyir, elektrikin bir formasıdır. Demir, elektrikin formasını ixtira edib. O kite and key təcrübəsi ilə yıldırımın elektrikin bir forması olduğunu sadəcə sübuta yetirib deyir. Burada a bookstore in Philadelphia mətnində var. Sadəcə orada run yerinə operate deyir. He operated a bookstore. Operate run. Run'ın həm də idarə etmək mənası var. Unutmayaq. Belə. 16 dedin sən. Bəli. Biz demişik ki, tense form zamanları istəyir. Zamanlarla bağlı testlərdə bu bağlayıcılara bayaq da dedik, xatırladıq ki, when, while, till, until, after, before bağlayıcılardan sonraya baxırıq direkt. Hansı zaman ola bilməzdi dedik? Have, has, had olmaz idi. Hə. Have, has, had participle olmazdı. Sonra hansı zaman olmazdı? Will, ya da will, would. Yes, will, would, gələcək zaman formaları olmazdı. AC avtomatik gedir. ACD. Almış. A, yo, A çıxıb axı elə cavab. Hadi onu deyəcəm indi. Deməli, bağlayıcılardan sonra həfəsət, will, would-u atırıq. Yeganə bağlayıcıdır. After'dır ki, o had participle ilə işlənir. Bax, bu bir istisnadır. After'ın qaydasını belə after'dan sonra had participle, keçmiş bitmiş, əvvəl isə past simple, sadə keçmiş. Yaxşı. Aha. Deməli, after'dan, bağlayıcıdan sonra həmişə will-i, would-u, have-i, has-ı atırıq. Hədə toxunmayaq hələ. İkinci ipucumuz nədir? Zaman uzlaşmasıdır. Studied keçmişdir, has indiki, indiki ilə keçmiş uzlaşmır. Üçüncü ipucumuzda müftədə xəbər uzlaşmasıdır. Bax, indiki ilə gələcək uzlaşa bilər. Burada bu doğrudur zaman olaraq. Sadəcə olaraq müftədə xəbər uzlaşması səhvdir. Helen təkdədir. Müftədə təkdirsə feilin sonra s qoymalıyıq indiki zamanda. Studies. Ona görə Y də səhvdir, qaldı A variantı. After'dan sonra əksinə had olur. Digər past simple. Bir yerdən sonra. Hı? Bir dənə yeni zəhmət olmasa bir izah edərdiniz də səs getdi məndə. Deyirəm ki, İnternetdən deyəsən. mübtəda təkdədirsə, feilin sonra S qoymalıyıq. Ayda, Mübtəda hə. xəbər uzlaşması səhvdir. Birinci ipucumuz mübtəda xəbər uzlaşmasıdır. Yəni indiki zamanda mübtəda təkdirsə feilin sonra S qoyuruq. Sonra 17-də, 18-də var. 18 bir də. Bu negativ cümlələr bütün qaydaların elə bil yekunudur da, belə deyək, hamısının içində toparlayır. Burada nidə diqqət edək. Nid bildiyimiz kimi həm modaldır, həm də əsas feil. Nid nə zaman modal feil idi? Nə zaman modal feil? Notla Ehtiyatlı olmalı. düzəldir. Base form of the word. Feilin kökü gəlsə. Sadə feil gələrsə modaldır. Modal kimi də inkari sualı özü ilə yaranır. Deməli, needn't olması üçün birbaşa nə gəlməlidir? Sadə feil. Adi feil. Amma needdən sonra to-lu feil gəlsə, need to pay deyir məsələn orada. To-lu feil gəlsə, isim gəlsə, əvəzlik gəlsə, o əsas feil hesab olunur. O zaman inkarında qarşısında don't işlədirik, doesn't işlədirik, didn't işlədirik. Yəni köməkçi feillə olur. Don't need to. Yəni diqqət edin, needdən sonra birbaşa feil gəlməlidir. Onda bir düzdür. Görürsüz pay, feilin kökü gəlibsə needn't olur. Amma 2-də Bu görürsüz tu yoxdur axı. needn't to diye bir şey yoktur. Bu to var da burada. To water. Need'den sonra to gəlirsə, onda don't need olur. Ya da belə deyil, needn't olması üçün ardınca birbaşa feil gəlməliydi, to olmamalıydı, needn't water. 3-də görürsüz be, need'dən sonra be, feilin kökü gəlibsə, inkarı özü ilə yaranır, needn't olmalıydı, needn't be afraid. 4-də need'dən sonra to gəlib, bəli, to gəlibsə inkarı don't-la yaranır, doğrudur. Başa düşdünüz? Aha. Sonra
Belə burada da bunu da deyim, əgər hansı cümlələr məchula çevrilə bilər deyirsə, soruşursa, orada sadəcə nəyə diqqət etməliyik? Cümləni məchula çevirməyimiz üçün nə edirik? Mübtədanı atıb tamamlığı mübtəda yerinə qoymalıyıq, düzdürmü? Və ona görə də bu tipli testlərdə hansı cümlə məchula çevrilə bilər deyirsə, bir orada feil axtarırıq, bir də feildən sonra tamamlıq. Make məcbur edəcək kimi, him onu. Tamamlıq var, çevirə bilərik. 5'te fiilimiz var. Clean, təmizləyir. Nəyi? The house, evi. Tamamlığı var. Tamamlıq deyəndə, yəni isim ya da əvəzlik belə deyək də. Nəyi təmizləyir? Evi. Məchul çevirə bilərəm də, ev təmizlənir. Bir də say, deyir. Nəyi deyir? Burada tamamlıq cümlə kimi ifadə olunur. Nəyi deyir? İstanbulun dünyanın ən maraqlı şəhərlərindən biri olduğunu. Bu da çevrilə bilər, doğrudur. Amma ikidə baxın, work, işləyib, işləyir. Since morning, ardınca zaman gəlib. Səhərdən bəri. Burada tamamlıq yoxdur. Dörtte de ümumiyyətlə marrieddir, exciteddir, bu tür şeylər çevrilmir. Çünki married hərəkət deyil axı, bu feil deyil axı, evlidir. Həm də ardınca şey gəlib, zaman gəlib, 5 ildir ki, evlidir. Tamamlıq yoxdur. Feil də yoxdur, tamamlıq da yoxdur. Deməli çevrilə bilməz. Aydın uşaqlar. Bəli, bəli. Aydın. Başqa sualınız var? Ee, şey 2020'nin mən izahını belə görürüm ki, şey çatdıra bilmirik. Keçəndən 2020 izahı var. Ataram onu yoxlayarsınız, baxarsınız, yaxşı. Yaxşı. Mənim də tamamda dərsim başlayır 5 dəqiqəyə. Sizin də yəqin başlayır. Yaxşı, oldu onda uşaqlar. Gecəniz xeyrə qalsın. Oldu. Sağ ol. Sağ olun. Gecəniz xeyrə.